Ermənistan üçün Dağlıq Qarabağ məsələsi mövcud deyil. APA Sputnik Armeniyaya istinadən məlumat yayıb ki, bunu Ermənistan parlamentinin spikeri Alen Simonyan bildirib. Simonyan qeyd edib ki, Ermənistan Qarabağda daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü tam şəkildə tanıyıb. Biz son il yarım ərzində bunu bəlkə də 8 dəfə bəyan etmişik. Hazırda Ermənistan üçün əsas məsələ Azərbaycanla sülh müqaviləsinin imzalanmasıdır, spiker əlavə edib.